Bax, bu cəmiyyət alınır. Duginin fikirlərini dediyiniz an Qərb sizə deyəcəkdir ki, siz Rusiyanın təsirindəsiniz və Avrasiyaçısınız. Milliyyətçilik, liberalizm və s. dediyiniz an Rusiya deyəcəkdir ki, siz Qərb təsirindəsiniz və Qərbin adamısınız. Etatizm nə Qərb, nə Şərq tanımır, bilir, amma tanımır. Çünki yenilik gətirmək istəyirsənsə, onunla mübarizə aparmaq lazım deyil. Onu görməmək lazımdır. Mübarizə aparırsanız, bu dialektik prosesdir. Onu marksistlər çox yaxşı bilirlər. Girirsən dialektik prosesin və bu sonsuza qədər davam edir. Hər zaman tərəf olaraq qalacaqsın. Yeni dialektik proses yaratmaq istəyirsənsə, fərq etməyəcəksən. İşinlə məşğul olacaqsın. Biz deyirik ki, bax ədəbiyyata, baxın etatizmin sadəcə ədəbiyyata olan baxışını deyəcəm, nə demək istəyirəm, bundan da mən öz fikrimi tamamlamış olacaq. Biz deyirik ki, ədəbiyyatda həll edilməmiş problemlər var. Məsələ, Azərbaycan ədəbiyyatı bütün günahları hər zaman çobanda axtarıbdır. Və Azərbaycan ədəbiyyatı bütün ölkənin və xalqın problemlərini və həqiqətini Kefli İskəndərin dili ilə ifadə edibdir. Bu, böyük bir problemdir, çünki Ruslar belə eləməyib. Rus ədəbiyyatı isə bütün xalqın həmən o cəhalət problemini zadəgənlərin aləsində ifadə edirdi. Biz deyirik ki, bizim ədəbi obrazımız yoxdur. Etatizm, məsələ, biz ədəbiyyata baxışımız budur. Ədəbi obrazımız yoxdur. Kimdir bizim ədəbi obrazımız? Həqiqəti deyənimiz alkoqolikdir. Və bu 99,9% müsəlman olan bir ölkədədir. Sən deyirsən ki, o həqiqəti qəbul etsinlər. Çünki kitabı oxuyan olmayacaqdır. Ona görə də oxumurlar. Biz deyirik ki, Azərbaycan xalqının qadın obrazı yoxdur. Kim bizim qadın obrazımız? Yoxdur. Ailə obrazımız yoxdur. Var bizim ailə obrazımız. Ədəbiyyatdan söhbət gedir də. Yoxdur. Düzdür. Nə edək? Təqlid eləməliyik. Başlayıb təqlid eləməyə. Məsələn, Rusun təqlidi, Qərbi, Almaniyanın, Fransanın təqlidi alınmır. Gətirdik bura, onu tətbiq eləmək olmur axı. Qonşu var, qohum var, tanış var, alınmır. Alındıra bilmirik. Təzdəndən bədbəxt olmağa başlayır və təzdən yaddaşmağa başlayır. Necə çözümləyəcək bunu? Biz deyirik, ideologiya lazımdır. Bütün o yeniliyi tətbiq etməkdən ötəri, görəsən bir zeyniyyət yaradasan. Fikir pluralizminə önəm verəcəksən, sərbəst müzakirələr aparmanı azad təmin edəcəksən və mədəniyyət yaradacaqsan. Məhz mədəniyyət. Bu bitdi də, yəni tarla, qavalla, zadla mədəniyyət dövrü qutarmadı. Mədəniyyət bu deyil axı sadəcə. Və bunu ediriksə, bəli, toplum yeni formasiyaya keçir və toplum inkişaf etməyə başlayır. Müasir Azərbaycan insanının hədəfi nədir? Bizi hansı dəyər, hamısı yetkiliklə deyirik ki, bəli, burada biz yetkilik yox. Və biz deyirik ki, bu problemlə 20 il sonrasında fəlakət yaranacaq. Bizim bir nöqtəmiz olmalıdır ki, biz orada birləşə bilək. Məsələ, şərqi almanlarla qərbi almanlar Berlin divarında birləşirlər. İkisi də. Baxmayaraq ki, ikisi də indinin özündə belə fərqli insanlardırlar. Türkiyədə Mustafa Kemal hərəkatı olanda bütün milli dini ayrı seçkiliyi olmadan bütün etnosların əksəriyyəti və dini azlıqların hamısı Türkiyəni müstəqil görmək istəyirdi. Ona görə dünya sistemi pozuldu. Versal sülh sistemi pozuldu. Biz nə edəcəyik? Biz deyirik ki, indi konsepsiya yaradılmalıdır. Konseptual baxış olmalıdır ədəbiyyata. Bu konseptual baxış olmalı o deməkdir ki, Sovet dövrü ədəbiyyatdan imtina edirik.
məsələn. Konsepsiyada imtina ediliyor. Yəni o yenə də heç kim onu məhdudiyyət qoymur, senzura qoymur, kitablarınızı adını yandırmırıq, belə yox ha. Biz deyirik ki, bu müasir dövrün tələblərinə cavab verməyən ədəbiyyatdır. Qutardıq. Yəni, bu bağladıq. Və biz deyirik ki, yaxşı ədəbi tənqidçilər olur. Rus ədəbiyyatında da Çırnışevskidir, səhv etmirəmsən. Bəli. Yaxşı ədəbi tənqidçilər olur, o zaman kütlə ədəbiyyata gələ bilmir. Çünki bilir ki, onu tutub ədəbi cəhətdən arqumentlərlə yazdığı kitabı bir qəpik eləyəcəklər. O zaman həmin o səviyyəsiz ədəbiyyatdan qurtulmuş olur. Amma bunun hamısını formalaşdıran nədir? Konsepsiyadır. İndi varmı o tənqidçi? Mən sadəcə ədəbiyyat dedim, ha? Yəni, biz bir formasiya qoyuruq. İndi bütün yazarların hamısının əksər saytları yaradırlar, ədəbiyyat saytları yaradırlar. Hamısı bir-birini tərifləyir. Yəni, redaksiya heyəti bir-birini tərifləyir. Bu, bizim ən böyük kanallardan birindən qalma ən önəmli. Deməli, kanalın prezidenti, vitse prezidentini çağırırdı verilişə, canlı yayında ondan danışırdı, sonra tərsinə olurdu. Yəni, elə olmur, bu məhbat olmur, bu ədəbiyyat olmur. Harada tənqid edəcəyik bunu? Harada tənqid edəcəyik ki, niyə bir baş redaktoru öz mavinini tərifləməlidir, mavin də öz baş redaktorunu təmin edir? Bu qədər anormallıq mı olar? Siz deyirsiniz ki, biz belə yaşayalım. Mən deyirəm, yox. Və mən bunu yox dediyim an, bütün o, həmən o yazarlar və s. var, onların hamısı birbaşa mənə qarşı çönəcəklər. Və çönməlidirlər də, mən də onlara qarşıyım çünki. Və təbii ki, çönəcəklər. Çünki inqisar zehniyyəti yaradırlar. Və niyə yarada bilirlər? Çünki ədəbiyyat mühiti yoxdur. Gərək, şey eləyərlər bunu, vəftis eləyərlər də bunları. Yəni, suya batıralar, çıxaralar ki, mən Şəhriyarı yazar elan elədim. Tənqid qoysunlar ortaya. Qoya bilirlərmi? Burada da bu Təmin Allah ki, razıyam. Amma o barədə danışmaq istəmirdim. Mən yaddaşmaya tutulmaq istəyirəm. Bütün danışılanların hamısına razıyam. Ancaq məncə Azərbaycan cəmiyyəti üçün bütün problemlərin başında sosial problemlər var. Məsəl üçün, Azərbaycan cəmiyyətində insan, insanın sevgiyə münasibəti yenə pula gəlir dirənir, insanın oğrulara olan münasibəti yenə gəlir pula dirənir, məsələn, deyir, sevgi qarın doydurmur və yaxud da oğrular tərifləyəndə deyirlər ki, o kasıblara kömək edib. Bütün problemlərin kökü gəlir maddiyyətə dirənir. Həmsinin uşağın uşaqlığından onu oxutmağa, universitetə qoymağa meylənməsinin yönləndirilməsinin də səbəbi buldadır ki, bu adam böyüsün, özünə bir imkan qursun və yaxud da atasını, anasını saxlasın. Və insan da bu boyda gəlir çatır 18 yaşına, 20 yaşına özünü dərk eləmə vəziyyətdən çatanda təbii ki, insan özündən yaddaşar. Yəni, sən istədiyin bir şeyin içində deyilsən. Bəyəq Nicatın dediyi kimi deyir, mən məsəl üçün Nicat tutalım, menedzerliyi qutarıb, düzdürmü? Nicat hal-hazırda yazıcı olmaq istəyir, amma gedir, kas ilişdir, düzün və əqrət edin də. Gör, insan özündən nə qədər uzaq düşür. Axı, məsələ burasında kimi, siz deyirsiniz, bu yaddaşmanın kökündə duran əsas səbəblərinin bu. Məsələ burasında ki, və əsas problemdə burasında, məsələn, belə olsaydı əgər, və yaddaşmanın səbəbi sırf bu olsaydı əgər. Sırf yox. Məsələn, inkişaf etmiş dövlətlərin əksəriyyəti bu problem yaşanmaz zaman biz görürük ki, inkişaf etmiş ölkələrdə, bu post-industrial cəmiyyətlərdə pul problemi yaşanmadığı halda və məsələn, hansı işlə məşğul olduğunu, hansı işlə məşğul olmaq istədiyini, yəni tam olaraq seçə bildiyin cəmiyyətlərdə belə yadlaşma hətta daha sürətli gedir. Və demək olar ki də, bu prizmadan baxsa, pul məyənə gəlir ki, o qədər də önəmli deyil bu məsələdə. Mən deyil, deyə bilərəm bundan bağlı. Yəni, bizim insanlar onu görə pul istəyirlər ki, çünki onlar o hürməti, o nüfuzu, insanlarda qarşılıqda o xoş münasibəti pulla qazanırlar. Əgər ortada düzəməli bir ictimai qınav olsa, həqiqətən qınav olsa, saxta yox, yəni 20-30 ilə dəyişən zadı yox da,
əməli başdır. Əgər bizdə qeyrət anlayışı qadınla kişinin arasındakı münasibətlər yox, ümumi milli çərçivədə, dövlət maraqları çərçivəsində, cəmiyyət maraqları çərçivəsində olsa, siz dediyiniz problemlər də olmayacaq və heç kim də nə onun sosial vəzifəsi olacaq, nə kimsə sosial vəzifəsi olduğuna görə onu kömək edirsə, bu yaxşı adamdır, kasıb kömək edir deyəni deməyəcək. Oysuz, necə ki, Yaponlarda var, Almanlarda var, indiki Türkiyədə, indi yoxdur, amma var idi, deyəni, onlarda var. Oysuz, yəni, bu siz nəzər tutduğunuz, indi bu dediyiniz pul məsələsi, indiki bir reallıqdır. Amma onun niyəsini izah eləmir. Yəni, səbəbi göstərmir. Səbəbini görmədiyimiz bir şeydir, biz heç vaxt həll edə bilmərik. Mən... Bu daha qısa izahdır. Ya bir insanın intellekti olur və gücü olur, daxili gücü olur, o çıxır pulsuz idarə edir. O çıxır və zamanla göstərir ki, pulla çıxarılan ədəbiyyat olsun, sənət olsun, nə olsun, o ölüb gedir. Bunu da, yəni, Beethoven əyan olaraq bunu qəşək sübut edir. Və yaxud Nietzsche bunu əyan olaraq qəşək sübut edir. Və digərlər, yəni, kasıb yazarlar silsiləsində göstərir bunu. Söhbət ondan gedir ki, biz həmən onlar kimi bədbəxt bir nəsil deyilik. Nietzsche-nin yaxşı bir sözü var. Səbəblərə acizlər sığınır. Bizim səbəbimiz olmamalıdır. Əgər biz cəmiyyətin qabağında gediriksə, cəmiyyətin bizdən tələbi olmuyor. Çünki, ay Şəhriyar, sən Allah gör, nə ayırsan, cək keş qabağa. Bunu məndən tələbi olmuyor. Mən özüm öz təşəbbüsümdən bunu getirirəm, mən cəmiyyətdən səhəb gətirə bilmərəm. Mən cəmiyyətə deyə bilmərəm ki, mən aləmdə xəstə var, qılçam ağrıyır, başım ağrıyır, pulum yoxdur və yaxud və s. ilaxır. Mən fikrimcə bunu etmək lazımdır. Ona görə etmək lazımdır ki, mən bu işi etməyi sevirəm, vəssalam. Bəli. Ondaş bir axıncı cümləri bunu demək istəmələri əvvəz elədi, yəni mən bu işi etməyi sevirəm. Qardaş onu demək istəyir. Qardaş demədi ki, yəni, məsələ, yaddaşma puldadır. Yəni, sadəcə pulu